Ötən Azərbaycanın da uğur kazandığı ve 35 ülkenin iştirak ettiği dünyanın en büyük təmiz texnologiya akselerasiyası olan Climate Launchpad Azərbaycan programı 15 startupla yeniden fəaliyyətə başlayıb. Programa 2 ölkə, 2 akademiya, 3 məktəb, 4 şəhər ve 9 universiteti təmsil edən 15 startup qatılıb. Startuplar bir çox şeyler öyrənəcəklər. Məsələn, özlərin biznes ideyalarını inkişaf etdirməsi, iqtisadi tərəfdən möhkəmləndirilməsi, marketing tədqiqatlarının aparılması, müştərilərin təyin edilməsi və global finalda investorlar qabağında necə çıxış etmək, prezentasiya etmək haqqında məlumatlar alacaqlar. Gördüyünüz kimi indi arxamızda bizim təlimlərdən biri gedir. Təlimlər ilk öncə bir həftə bundan qabaq Climate Launchpad'ın direktoru Frans Nauta ile başladı 2 günlük bootcamp'dan sonra. Sonra isə 10 həftə ərzində bizim yerli mentorlar tərəfindən həyata keçiriləcək. Dünyanın ən böyük yaşıl biznes ideyaları müsabiqəsində komandalar 10 həftəlik akselerasiya proqramı çərçivəsində iyun ayının 30-unda keçiriləcək ölkə finalına hazırlaşırlar. 2 ildir ölkəmizdə də həyata keçirilən layihəyə bu il Gürcüstan və İndoneziyalı tələbələr də qatılıb. Tullantıların idarə edilməsi ilə bağlı ideya fikirləşdim. Qərara gəldim ki, tullantıların atılması istiqamətində bir şirkət qurum. Bu səbəbdən buradayım və bu layihədə iştirak edirəm. Hər bir ölkənin qazanan 3 komandası dünya finalında bir yerə toplanacaq və Avropanın qabaqcıl investorları və sahibkarları qarşısında təqdimat edəcəklər. Bu ilki məqsədimiz isə odur ki, dünya finalında top 15 yox, yəni ən yaxşı 15 layihə arasında yox, ən yaxşı 10 layihə arasında girək. Çünki ən yaxşı 10 layihə arasında girəndə həmin 10 layihənin hər biri 95 min avro investisiya alır. Yəni bu ilki bizim hədəfimiz ən yaxşı 15-liyə daxil olmaqdır. Ən az bir startupımızı ən yaxşı 15-likdə görmək. Qeyd edək ki, 2 gün davam edəcək dünya finalında 50-dən çox ölkədən qoşulan 1000 nəfərlik proqramda 3 startupımız ölkəmizin uğuru üçün yarışacaq.